Salam, hər vaxtınız xeyir, dəyərli izləyicilər. Kanal 13 İnternet Televiziyasının efirində yayımlanan sizin tribuna verilişinin növbəti buraxılışında xoş gördük. Qarşıdakı dəqiqələrdə biz neft erasının Azərbaycan üçün bitməsi mövzusunu müzakirə edəcəyik. Bunun üçün studiyamıza qonaqlar dəvət etmişik. Məndən sağda əyləşən İlham Şaban, Neft Araşdırmalar Mərkəzinin rəhbəri və məndən solda əyləşən Azər Qasımlı, Real Hərəkatının İdarə Heyətinin üzvü. Hər ikinizi salamlayıram. İlham bəy, ilk sualı sizə ünvanlayaq. Mövcud vəziyyətdə neft erasının Azərbaycan üçün bitməsi deyə bilərikmi? Əsasən, bir ildir bu mövzu gündəmə gəlib Azərbaycanda və bu mövzu hökumət tərəfindən gəlib. Və hökumət post-neft erası, bax, belə bir anlayışı gündəmə gətirir. Bunu neftin Azərbaycanda fiziki olaraq bitməsi kimi demək olmaz. Yəni, Azərbaycanda nəyə görə bunu demək olmaz? Hal-hazırda 2016-cı il, 2016-cı ildə Azərbaycanda 41,3 milyon ton neft hasil edilməsi gözlənilir. Yəni, ilin sonuna qədər. İlin sonuna qədər, bəli. Artıq bir ay qalıb, bu bir ay müddətində belə bir həcmlər istehsal olunacaq. 2010-cu ildə Azərbaycanda maksimum neft hasilatı, yəni pik dövrü olmuşdu. Bu zaman 50,8 milyon ton neft hasil edilmiş. Yəni biz bunları müqayisə etsək, ötən 6 ildə təqribən 10 milyon ton neft hasilatında azalma baş verir və ya 20%. İndi hökumətin özünün verdiyi proqnozlara baxaq. 2020-ci ildə Azərbaycanda 39 milyon ton neft hasil ediləcək. Yəni, neft deyəndə neft və kondensat. 2025-ci ildə bu rəqəmin təqribən 37,5 milyon civarında olacağı proqnoz edilir. Bu, heç də bir kiçik rəqəm deyil. Yəni, 37,5 milyon ton. Hətta 2030-cu ilin, indi düzdür, onu ilə bağlı proqnoz yoxdur. Ancaq hasılatın düşmə tempinə onu biz baxsaq, bu heç zaman 30 milyon tondan aşağı bir rəqəm olmayacaq. Amma bütün hallarda fiziki olaraq neftin tükənməsi ehtimalıdır da, yəni proqnozda? Yox, bu, əlbəttə ki, bizdə yeni yataqlar yoxdur. Bu, yavaş-yavaş hasılatın azalması deməkdir. Təqribən, belə deyək, 2050-ci ildə Azərbaycanda neftin 1-2-3 milyon ton civarında hasılatı ola bilər. Bəlkə də bundan da çox oldu. Çünki, bir misal çəkim, vaxtı ilə neft daşları yatağı açılanda qeyd edirdilər ki, 30 il sonra bunun həqiqətən 30 il işlənmə dövrü var. Və 79-cu ildə burada hasılat bitəcək. 79-cu ildən sonra daha 20 il bunun ömrünü uzatdılar, 99-cu ilə. Ondan sonra yenidən geoloji kəşfiyyat və digər işləri indi hal-hazırda, bax, 2016-cı ildə neft daşlarında 900 min tondan artıq hasılat mövcuddur. Və neft daşlarının 2030-cu iləcə normal orada bir hasılatın ortalama olaraq təqribən 500 min ton civarında olması proqnoz edilir. Yəni, bu neftin özünün proqnoz edilməsi biraz mürəkkəb məsələdir. Həm də ilahi. Baxmayaraq ki, baxmayaraq. Dəqiq proqnoz mümkün deyil. Bəli. Neft daşlarında başlamışdılar cəmi cümlətəni 500 metrdən qazmağa, ondan sonra 3000 metrəcən quyular qazıldı. Hal-hazırda isə 1000 metrdə laylar aşıyarlar. Yəni, maraqlı bir proses. Çox sağ ol, təşəkkür edirəm. Azər bəy, ölkə prezidenti bəyanat verdi ki, artıq post-neft dövrünə başladıq, neft erası bitdi.
Və İlham müəllimin dediyi fikirlərə də əlavə olaraq sizin münasibətiniz bu mövzuda? Əslində proqnoz vermək istər iqtisadi sahədə olsun, istər siyasi sahədə olsun, proqnoz vermək çox çətin bir işdir. Amma buna baxmayaraq biz, məsələn, realçılar konkret olaraq, hətta 5 il bundan əvvəldə dünya bazarında neftin və qazın qiymətinin düşmə ehtimalı çox yüksək olduğunu dəfələrlə dilə gətirmişik, dəfələrlə demişik. Məsələ burasındadır ki, ABŞ-da 2011-ci ildə Slans, yəni Şişt inqilabı adlanan bir inqilab baş vermişdi. Və bunun məğzini də hər halda bilirsiniz, dəfələrlə bu haqda danışmışıq. İndi vaxtınızı alıb bu haqda bir daha danışmaq istəmirəm. Amma bunun da müəyyən mənada dünyada neftin qiymətlərinə ciddi şəkildə təsir oldu. Amma bundan əlavə olaraq da alternativ texnologiyalar da yəni inkişaf edirdi və bugün daha sürətlə inkişaf edir. Bunun da ciddi şəkildə dünya bazarından çıxarılan neftin aşağı düşməsində müəyyən rolu oldu. Əlavə olaraq Çin iqtisadiyyatının problemlər yaşamasının və yaxud iqtisadiyyatın doymasının, hətta belə də adlandırılır Çin iqtisadiyyatı indiki durumunu, vəziyyətini, bunun da ciddi şəkildə dünya bazarındakı neftin qiymətinə təsiri oldu. Amma təəssüflər olsun ki, Azərbaycan iqtidarı bunları heç vaxt dinləmirdi. Və hətta ən azı bunları dinləməsə də dünya tarixində baş verən hadisələr olub da müəyyən. İstər iqtisadi hadisələr olsun, dünya iqtisadiyyatının geriləməsi, istər siyasi hadisələr olsun, yəni dünyada baş verən qlobal hadisələr olsun. Və bunların nəticəsi olaraq dəfələrlə neftin qiyməti düşüb də dəfələrlə qalxıb da. Məsələn, 80-ci və 90-cı illərdə neftin qiymətinin düşməsi SSRİ kimi ölkəni demək olar ki, çöktürdü. Bəli, yəni Azərbaycan iqtidarı bunu bilməli idi. Ona görə də tədbirlərin görməli idi. Yəni Azərbaycan iqtisadiyyatını yalnız neftdən asılı vəziyyətə gətirməməlidir. Məsələn, dəfələrlə deyirlər ki, diversifikasiya etməlidir iqtisadiyyatı. Bəli, etməliydiniz. Amma bunu bugün yox, bunu daha əvvəl etmək lazım idi. Bunu 2005-ci ildən etibarən etmək lazım idi, son parlament seçkilərindən sonra. Və Azərbaycan iqtidarının və ilk növbədə İlham Əliyevin bunu etmək üçün bütün əlində imkanlar, resurslar var idi. Bir, Azərbaycana böyük neft pulları gəlməyə başlamışdı. İki, müxalifət parlament seçkilərindən sonra, 2005-ci il parlament seçkilərindən sonra ciddi şəkildə zəiflədilmişdir. Və İlham Əliyev də hakimiyyətə gələn yeni bir şəxs olaraq müəyyən bir legitimliyi var idi və bu islahatları həyata keçirə bilərdi, bunu edə bilərdi. Amma təəssüflər olsun ki, bunu etmədi. Və bugün neft erasının bitməsini və yaxud Azərbaycanda post-neft erasının və yaxud dövrünün başlanması haqqında bəyanat verən dövlət başçısını sözün açığı mən nəinki anlamıram və hesab edirəm ki, Azərbaycan cəmiyyəti, Azərbaycan insanı buna adekvat münasibət göstərməlidir. Çünki bir daha qeyd etmək istəyirəm ki, bu iqtidarın və konkret olaraq İlham Əliyevin bu son 10 il ərzində bütün imkanları var idi ki, Azərbaycan iqtisadiyyatını diversifikasiya etsin. Amma bunu etmədilər. Və bugün post-neft dövrü haqqında danışmaq yox, sadəcə də istefa verib getmək lazımdır siyasətdə. Mən şəxsən prosesləri bu cür görürəm. Amma konkret neft erasının Azərbaycan üçün bitməsi məsələsinə gəlincə mən açığı era sözünü burada istifadə etməzdim, çünki bu qlobal bir məsələdir. Hə, Azərbaycanın da yəni dünya neft bazarında rolu o qədər də böyük deyil. Yəni çıxardığımız dünya bazarına çıxardığımız neftin miqdarı nöqteyi nəzərinə sözsüz ki bunu deyirəm. Amma bizim iqtisadiyyatımız üçün hələ də neftin böyük bir rolu var. Və bizim üçün mən fikirləşirəm ki, post-neft dövrü hələ başlamayıb. Nə bunun islahatlarını görürük ki, bunu konkret olaraq islahatlar keçirməyə başlayıblar ki, bu post-neft dövrüdür, ona görə davranır, bunu biz görmürük. Digər tərəfdən də bunu etmirlərsə və bunu hətta etməyə başlasalar belə, Azərbaycana bir 5-10 il vaxt lazımdır ki, onun bir nəticəsini görək. O nəticəni görməyənə qədər Azərbaycanda neft erası mənə elə gəlir ki, erası da deməyə bir daha qeyd edelim ki, era sözünü burada istifadə etməni elə etməyəm. Post-neft dövrü məncə başlamayacaq. İlham bəy, siz nə düşünürsünüz? Mən bir əlavəm var. İndi düşünürəm ki, məsələn ki, hakimiyyətdən gələn mesaj post-neft dövrü. Bu neftin həcmi etibarilə deyil, məhz gəlirlərlə bağlı cəmiyyətə ünvanlanmış mesaj. 2011-ci ildə Azərbaycanda neftdən gələn gəlirin, yəni gəlirin yox, üzr istəyirəm, mənfəətin, hansı ki o
Azərbaycan Dövlət Neft Fondunda cəmlənir, o pik həddə olur. 19,9 milyard dollar. 2014-cü ildə bu həcm 16,2 milyarda azalır. 2015-ci ildə bu 7,6 milyard olur. 2016-cı ildə ilk dəfə olaraq bu 5 milyard ya 5 milyarddan ola bilsin ki, aşağı bir həddə olsun. Yəni bu çox böyük bir templə azalır. Və bu azalmanın kökündə iki faktor var. Birincisi neftin qiymətinin azalması. Ancaq neftin qiymətinin azalması gərək hökumət bunu çox bir ictimaiyyətə elə təqdim edir ki, bəs gözlənilməz olur. Əslində bu gözlənilməz deyildi. Nəyə görə? Neftin maksimal qiyməti 113 dollar. Yəni Azərbaycan neftinin 120-yə qədər də qalxmışdı. Yox, yox, yox. O onlar gündəlik ola bilən. Gündəlik 125 dollar. Bax bu demək az 5 müddət olsa da az müddət bu gündə bir gün olur. Söhbət gedir illik orta qiymətdən. 2012-ci ildə olur. Ondan sonra neftin qiyməti 111 dollara çəkilib. Ondan sonra 109 dollara çəkilib. Və 2004-cü ildə 104 dollar 30 sent təşkil edib. Yəni hökumət təhlil etsəydi görərdi ki, neftin qiyməti ilbəil necə azalır. İkinci bir tərəfdən 2013-cü ilin artıq noyabrında beynəlxalq maliyyə institutları və o cümlədən BP şirkəti onlar 2014-cü ilin 4-cü rübündə neftin qiymətinin 65 dollara can ucuzlaşması haqqında proqnoz vermişdilər. Və proqnozlarını bilirsinizmi nəyə görə əsaslandırmışdılar? Onlar dünyadakı gedən qlobal iqtisadi proseslərlə və neftin hasılatının artması prosesləri onun təhlilinin nəticəsi olaraq biz bunu biz qəbul etmədik və buna ümumiyyətlə yaxına buraxmırdıq ki, yaxın 10 ildə neftin qiymətinin 100-dən aşağı düşməsi, aşağı olması bu artıq qəbul edilməz. Ehtimal olunmaz. Və ona görə də büdcəmizi 2015-ci il üçün biz 90 dollardan hesablamışdıq. Yəni neft o xammallara aiddir ki, bunun qiyməti daim çiklik olaraq dəyişir. Yəni, o heç vaxt düz xətt üzrə inkişaf etmir. İndi bu baxımdan da gələn il üçün proqnozlara mən baxıram. İkinci amil isə bizdə hasılatın azalması idi. Mən qeyd etdim ki, 20% azalıb. Həm hasılat azalır, həm də neftin qiyməti azalmağa başlayır. Təbii ki, bizim gələn gəlirlərimiz azalır. Başqa bir tərəfdən, indi bütün dünya qeyd edir ki, yaxın 5 ildə, 10 ildə dünya enerji balansında neftin xüsusi çəkisi yavaş-yavaş azalacaq. İkinci bir tərəfdən, neftin qiymətinin artımının qarşısını alan iki faktor var. Biri şist neft amili, ikincisi isə alternativ enerjinin dünyada əsasən də inkişaf etmiş ölkələrdə. Yəni bu dünya iqtisadiyyatının lokomotividir. Görünməmiş sürətlə inkişafıdır. Hansı baxımdan inkişafıdır? Artıq elə şəhərlər var ki, onlarda alternativ energetikadan başqa, onların işıqlanmasında, istehlakında digər energetika növləri yoxdur. Düzdür, bunlar barmaqla saymaq olar, ancaq var. Əvvəllər bunların ümumiyyətlə yox idi. Elə ölkələr var Avropada. Artıq onların, tutaq ki, 2020-ci il üçün alternativ energetikadan onların enerji balansında olmalı idi 20%, bugün onların xüsusi payı 42%-dir. Amerikada onun faydalı iş əmsalı, yəni dünyada ən yüksəkdir. Artıq o səviyyəyə çatıb ki, yəni onun məişətdə insanlara ələç çatımlığı, yəni insan gedib artıq supermarketdən
alternativ enerji vasitəsini alıb, gətirib öz evində quraşdıra bilir. Yəni, cəmi 1 kvadrat metrlik günəş parabolik ən yüksəcəyi və ondan 1 kilovat saat elektrik enerjisi alır. Və bunun evindəki cihazlar, təsəvvür edin ki, bu nanotexnologiya ilə hazırlandığından, yəni söhbət gedir tava, o ən minimal elektrik enerjisi istehlak edir. Bütün bu texnologiyaların, bunun logistikasını, bütün hər şeyi, ancaq bizdə indi sizə bir misal çəkəcəm. Adicə, da ki, Abşeronda sizin bağınız var. Orada bir külək enerjisi və yaxud da ki, istəyirsiniz ki, günəş. O sizə 20 min dollara başa gələcək. Axı, bunun praktikada tətbiqi bugün Azərbaycanda əl çatmazdır. Mən 20 min ona nəyə görə verməliyəm? Çünki mən bütün həyatım boyu bəlkə işığa 20 min vermirəm. Bu reallıqdır. Gərək onunla onun arasında bir məntiqi bir uzlaşma tapasınız ki, sizdə bu inkişaf etsin. Mən üzr istəyirəm. Bax, ölkə başçısı bəyanat verir ki, post-neft dövrünə başlayırıq, amma hakimiyyətin real olaraq neftdən asılılığı və neftə ümidləri daha çoxdur. Nəinki qeyri. Yox, bu da başa düşüləndir. Bunu necə izah edərdiniz? Çox sadə. Bunun çox sadə izahı var. Təqribən 2 il müddətində, artıq 2 il yox, düz 2 il 6 aydır neftin maksimal qiymətindən bu olub iyun ayı 2014-cü ilin iyun ayının 17-sində. Neftin qiyməti 117 dollar 46 cent idi. Neftin qiyməti o zamandan düşdü və minimal qiymət də 20 sentyabr 2016-cı ildə olub, 27 dollar. Və hamı gözləyirdi ki, bu ilin 4-cü rübündə neftin qiyməti 60-70 dollar olacaq. Ancaq neftin 10 ayın neftin orta qiyməti 10 ayın yekunlarına görə 43 dollar 8 sentdir. Yəni ötən illə müqayisədə 9 dollar neftin qiyməti ucuzdur. Gələn ilin proqnozuna görə neftin qiyməti 50 dollardan 55 dollaracan dəyişir. Ancaq bunun artımına olması üçün fundamental iki dəyişiklik olmalıdır. Ya bazardan izafi neftin bir hissəsi yığışdırılmalıdır, ya da ki, dünya iqtisadiyyatında elə bir artım baş verməlidir ki, həmən o 20%-ə yaxın artım təmin edilsin. Bunlardan biri baş verməsə, onda demək gələn ilin proqnozları özünü doğrultmayacaq. İndi siz deyən sualı, cavabını keçək və onu təhlil edək ki, neftə olan gözləntilər daha çoxdur. 2 il yarım, 30 aydır ki, təbii ki, hökumət də baxır ki, neftin qiyməti düşür. Neftin qiyməti düşürsə, qeyri-neft sektorundan gözləntilər olmalıdır. Qeyri-neft sektorunda nə var? Əvvəlcə ona baxırlar. Qeyri-neft sektorundan gəlirlər. Bəli, biz qeyri-neft sektorundan indi nəsə qeyd etdik, oradan ki gəlməli. Ancaq qeyri-neft sektorunun inkişafı və onunla bağlı Dövlət Statistika Komitəsi, nazirlərin prezidentə hər rüb etdikləri çıxışlar, bunlar 2008-dən başlayır. Və hər bir hesabatı qaldırsaq, orada göyə pek buraxmaqdan tutmuş, Azərbaycanda optik rabitə İKT-nin inkişafı və İKT-ni yadınızdadırmı? 2018-ci ildə İKT-ni hətta neft gəlirlərinlə bərabər səviyyəyə qaldırmışdı. O cür proqnozlar verilirdi. Kənd təsərrüfatının, Azərbaycanın kənd təsərrüfatına o qədər demək vəsaitlərin yönəldilməsi. Yəni, rəsmi sürətdə 2004-cü ildən 2016-cı ilə 50,7 milyard regionların inkişaf proqramı çərçivəsində vəsait yönəldir. Ancaq oradan gələn gəlirlər büdcənin formalaşılmasında çox cüzidir. Və hökumət də görür ki, yeganə valyuta gətirən və ölkəyə yaxın perspektivdə saxlayan şey yenə neft-qaz sektoru. Adicə bir misal çəkəcəm.
qeyd edilir ki, bax, 1,5 milyard qeyri-neft sektorunun ixracı olur. Mən həmişə onu qeyd edirəm ki, bu gəlir deməkdir. Bəs siz indiyənəcən bir yerdə qeyd edin ki, bəs mənfəəti nə qədər olur? Bu ölkədə bir hesablayan varmı ki, qeyri-neft sektorunun mənfəəti nə qədərdir? Biz çox yaxşı bilirik. Məsəl üçün, 17 milyard civarında neft-qaz sektorunun ümumi ixracıdır. Gələn mənfəət sırf neft fondunda toplanan təqribən 7 milyarddır. Yəni, 2015-dən danışıram. Bunun 1,3 milyardı da digər mənfəət şəklindir. Dövlət neft şirkətindir. Yəni, gördünüz mü? Faktik olaraq onun yarısı qədər mənfəət sırf mənfəətdən gedir. Və bunlar da nə qədər? Təqribən 2 milyard büdcəyə vergi verirlər. Bu da çox şəffaf dövlət, neft-qaz sektorunda həm dövlət neft şirkəti, həm xarici şirkətlər, ondan sonra neft fondunun transferləri hamısı göstərilir. İndi baxaq qeyri-neft sektoruna. Ancaq gəlir. Bəs mənfəhə? Əgər o qeyri-neft sektorunun mənfəəti açıqlansa, onu ilə onu tutuşdursa, burada heç mənfəət yoxdur. Yox, indi mənfəət olmayan şey yoxdur. Mənfəət yoxdur. Yəni, bunu tərəzinin gözünə qoymaq olmaz. Bu baxımdan da, indi baxın, cari 5 illikdə, 2013-dən başlayaraq, neft sektoruna nə qədər vəsait qoyulur? Layihələrə baxın. Sukar karbamid, polimer, Azərkimiyanın yenidən qurulması. Azərbaycanın kənarında, mən boru kəmərlərini demirəm, Azərbaycanın kənarında emal müəssisəsi, Sokarın çox maraqlı bir layihəsi var, Sokar petli, yəni daşımaçılıq. Ondan sonra yeni, müxtəlif demək orada şaxələndirici layihələr. Yəni, bütün bunlar hesablanıb 2018-dən sonra bunun mənfəətinin artırılmasına. Bircə Sumqayıtdakı layihələrin ixracından, yəni indi Azərkimiyə 70-75 milyonluq ixrac gücü var. Yəni, real statistika göstərici. 2020-ci ildə bunun həcmi olacaq 600 milyon. Görürsünüz mü, nə qədər artır? Biz qeyri-neft sektorun proqnozları hökumət özü yenə verir. Görün, nəyəsə? 2015-ci ildə qeyri-neft sektoru 1,6 milyard ekspert ümumi olub. 2015-ci ildə bu həcim çox dumandı ki, aşağı düşəcək. Çünki ümumi ticarət dövriyyəsi azalıb. 2020-ci ildə 2,3 milyard. Yəni, bu qədər qeyri-neft sektoruna belə deyim, yaxşı münasibət, ona bu qədər qayğı, hər bir şeydən azad etmək, bu, hələ ikinci bir şey deyim, pambığı 20 dəfə artırmaq, bunun bu qədər. Sonda nə oldu? Yəni, bütün hər bir şey içində, bunun içərisində, neft sektorunun gətirəcəyi 5 ildən sonra gəlir, qeyri-neft sektorunun gətirəcəyi mənfəətdən, daha çox 20-30 dəfə çoxdur. Bəs onda dövlət bunu niyə qayğısına qalmasın? Dövlət elə ondan yapışacaq. Azər bəy, siz necə düşünürsünüz? 2002-ci ildən 2016-cı ilə qədər neft, yəni Azərbaycan neft istehsal edib və ixraz edib və səhvlənməmsə 135 milyarda yaxın pul əldə edib. Ancaq indiki vəziyyəti göz önündədir. Yəni, sosial problemlər, az qala siyasi problemlər yəni, pik həddə gəlib, çatıb. Bundan sonraki illərdə İlham bəyin dediyinə görə, yəni 18-ci ildən sonra neft ölkəni Gülüstana çevirəcək yəni, ehtimalı nə qədər real görünə bilər? Yəni İlham bəy Şabanı nəzərdə tutursana deməyəcək. Bəli, bəli.
Yəni Gülistanı çevirəcək. Tam çapandan söhbət gedir. Məncə onu nəzərdə tutmur Reyhan bəy. Yəni bir daha qeyd etmək istəyirəm ki, Azərbaycanda post neft dövrü başlamayıb, təəssüflər olsun ki. Çünki bu post neft dövrünün başlaması üçün Azərbaycanda neftin payı azalmalıdır Azərbaycan iqtisadiyyatında. Bax rəqəm sizə deyim də, hələ də 80%-dən 90%-ə qədər Azərbaycan ixracatı neftdən asılıdır. Neft və düz 86%. Necə? 86%. 86% xam neft və neft məhsulları. İndi qazı da ona əlavə etsə, gəlib 90%-91%-ə gəlib çıxacaq. 90% səhv etməmsə 4%-ə də qaz elə ki. Hər halda İlham bəy bunu daha yaxşı bilər məndən. Səhv edirəmsə düzəldər. Yəni 86-90% neft və qazdan asılıdır Azərbaycan ixracatı. Yəni belə olan təqdirdə aydın məsələdir ki, Azərbaycanda islahatlar keçirilməlidir. Amma islahatların keçirilməsi də çox gəliz və çətin bir prosesdir. Ümumiyyətlə, islahatlar keçirmək istər iqtisadi olsun, istər siyasi olsun çox çətindir. Çünki artıq 10 illərlə formalaşan bir sistemi sən dəyişməlisən. Və vəziyyət elədir ki, burada radikal şəkildə dəyişiklikdən söhbət gedir. Amma bugün söhbət konkret iqtisadiyyatdan gedirsə, artıq Azərbaycanda vəziyyət elə bir yerə gəlib çıxıb ki, siyasi islahatlar olmadan sadəcə iqtisadi islahatlar keçirməklə Azərbaycanda nəyəsə nail olmaq çox çətin olacaq. Bir məsələni də qeyd edelim ki, hətta günü bugün biz dediyimiz iqtisadi islahatlar başlasa belə və hətta bu islahatlar fərz edərim ki, uğurlu getsə belə 1 il, 2 il, 3 il, 5 il, yenə də ki, bunun təsirini biz yaxın 5-10 il ərzində görə bilərik. Yəni, 5 ildən əvvəl siz gözləməyin ki, Azərbaycanda Azərbaycanın qeyri-neft sahəsi sektoru inkişaf edəcək və neft kölgədə qalacaq və yaxud belə deyək də Norveç kimi bir vəziyyət yaranacaq Azərbaycandakı neftdən asılı deyir və Norveç kimi ölkə, bilirsiniz ki, onlar da neft ixrac edirlər, amma ölkə neftdən asılı deyil. Çünki geri neft sektoru var, fərqli-fərqli sahələr var. Adı bir, məsələn, balıq sahəsi, səhv etirəmsə, ildə 30 milyard dolar gəlir gətirir Norveçə. Amma Azərbaycanda balıq sahəsi kimi geri neft sahəsi yoxdur, təəssüflər olsun. İndi, məsələn, pambıq haqqında deyirlər. Maksimum, yəni bizim hesablamalarımıza görə ən yaxşı halda, Azərbaycan büdcəsinə pambıqdan müəyyən bir dövr keçdikdən sonra, indi dəqiq deyə bilmərəm, 2 il, 3 il, nə vaxtsa, maksimum Azərbaycan haradasa 250 milyon dollara qədər bir gəlir gələ bilər. Amma bu Azərbaycan iqtisadiyyatı üçün böyük bir rəqəm deyil. Kiçik rəqəm də deyil, amma nefti yerini tuta bilməyən bir rəqəmdir. Məsələ burasındadır. İndi konkret islahatlara gəlincə, əgər söhbət indi iqtisadi islahatlardan gedirsə, burada biz hər zaman demişik ki, islahatlar keçirilmək üçün müəyyən şərtlər var. Birinci şərt siyasi iradədir. Yəni, bu islahatları kim keçirəcək? Birinci bax bu suala cavab vermək lazımdır. Yəni, o islahatları keçirən şəxsin iradəsi varmı? Və söhbət siyasi iradədən gedir, söhbət iqtisadi iradədən getmir də. Məhz siyasi, çünki məsələ siyasi məsələdir artıq, sadəcə iqtisadi deyil. Və ikinci məsələ, kimlərlə bu islahatı keçirəcək? Üçüncü məsələdə nə edəcək? Hansı islahatları həyata keçirəcək? Bəli, hansı islahatları həyata keçirəcək? İndi hansı islahatları həyata keçirəcək məsələsinə gəlincə, burada da mən fikirləşirəm ki, hakimiyyətin o fəlsəfəsində müəyyən problemlər var. Məsələn, Azərbaycanda iqtisadi və siyasi islahatlar həyata keçirmək istəyən bir iqtidar, ölkədə monopoliyaları yığışdırmaq istəyən bir iqtidar, bunu anayasadan bu şəkildə başlamamalıydı. Məsələn, referendum keçirdilər, vitse-prezident, nə bilim, parlamentin buraxılması, bu məsələlərdən başladılar. Əslində, bu yanlış bir yoldur. Yəni, bu vitse-prezidentlərin seçilməsi, birinci vitse-prezidentin olması, parlamentin buraxılması məsələsi Azərbaycanda iqtisadi problemləri həll etmir. Və siyasi problemləri də həll etmir ilk növbədən. Çünki siyasi məhbuslar hələ də məhbus olaraq qalırlar. Seçkilər hələ də saxtalaşdırılır, məhkəmələrdə hələ də problemlərimiz var, mülkiyyət hüququ məsələsində hələ də ciddi problemlər var.
Elə deyil. Bəli. Yəni bu referendum bu problemləri həll edə bilməzdi. Biz tamamilə başqa bir qanunları, tamamilə başqa bir islahatları gözləyirdik, amma təəssüflər olsun ki, belə bir islahata getdilər. Və bunun da məqsədi sadəcə bu böhran dövründə hakimiyyəti daha da gücləndirmək, yəni möhkəmləndirməkdən ibarət idi. Kimlər də edəcəklər bu islahatı? Bax, bu çox önəmli və mən hesab edirəm ki, ən önəmli sual budur. Yəni, indiki monopolistlərlə, indiki oliqarxlarla, indiki nazirlərlə islahat getməz. İslahat olmayacaq. Çünki ilk növbədə islahatın dördüncü şərti də var ki, cəmiyyət buna inanmalıdır. Və cəmiyyət deyəndə mən sadəcə sadə insanları da nəzərdə tutmuram. Düz deyilə, ilk növbədə sadə insandan başlamaq lazımdır sözsüz. Amma cəmiyyət dedikdə biz kiçik və orta sahibkarları nəzərdə tuturuq. Biz iş adamları nəzərdə tuturuq. Ümumən götürəndə bəli, biz sahibkarları nəzərdə tuturuq, biznesi nəzərdə tuturuq. Biznes istər Azərbaycan daxilində, istər Azərbaycan xaricində bu islahatlara inanmalıdır. Bu islahatlara inanması üçün bu islahatları kiminlə prezident və yaxud başqa bir şəxs, indi bilmirəm, hansısa başqa bir komanda, kiminlə bu islahatları keçirəcək, bunu görməlidirlər. Sən monopolistlərlə, sən oliqarxlarla islahat keçirə bilməzsən. Bu mümkün deyil. Ona görə, bax, bir daha deyirəm, əsas 4 şərtdir. 1. İradə, siyasi iradə. 2. Siyasi komanda, kadrlar kimlərlə keçirəcəksən. 3. Nə edəcəksən, bunu tam dəqiq bilməlisən və bu bunun proqramı hazırlanmalıdır. İctimai, lazımsa ictimai müzakirədən keçməlidir. Və 4-cü də xalq, belə deyək də, xalq, cəmiyyət buna inanmalıdır. Sahibkarlar və biznes buna inanmalıdır. Buna inanması üçün də ilk növbədə siyasi islahatlar lazımdır. Niyə? O sual da cavab verim. Çünki aydındır ki, bu illər ərzində oliqarxik bir sistem yaranıb Azərbaycanda. Bax, bunu qırmaq lazımdır. Bunu qırmaq üçün prezidentə legitimlik lazımdır. İradədən əlavə legitimlik lazımdır. Təəssüflər olsun ki, mən fikirləşirəm ki, düşünürəm ki, Azərbaycan prezidentinin bugün yetərincə legitimliyi yoxdur. Yetərincə legitimliyi yoxdur və yetərincə siyasi gücü yoxdur ki, məsələn, bu oliqarxik qrupları tamamilə zərərsizləşdirsin. Referendumdan sonra seçkilərə gedilməsi nəzərdə tutursunuz, yoxsa legitimlik deyəndə nəyə nəzərdə tutursunuz? Belə deyək də, əgər referendumdan sonra, indi referendum bitdi, əgər parlament seçkiləri keçiriləcəksə, və bu demokratik şəkildə keçiriləcəksə bu seçkilər və bütün seçkilərdən əvvəl siyasi məhbuslar azadlığa buraxılacaqsa, müxalifiyyət demokratik seçkilər nəticəsində əlbəttə ki, xalq əgər etibar etsə, xalq seçsə, parlamentə gəlib oturacaqsa, bu birinci addım olardı. Bundan aydındır ki, problemlər həll olunmayacaq. Amma bundan başlamaq lazımdır. Bu birinci addımdır. Çünki cəmiyyət İlham Əliyevə dəstək verməsə, İlham Əliyev, bax, açıq deyirəm də, adda çəkərək, İlham Əliyev Azərbaycanda heç bir islahat keçirə bilməyəcək. Bu mümkün deyil. Cəmiyyət dəstək verməlidir. Cəmiyyət də yalnız, belə deyək də, iqtidarı dəstəkləyən insanlardan ibarət deyil. Və mən hətta hesab edirəm ki, cəmiyyətin böyük əksəriyyəti bugün iqtidarı dəstəkləmir. Müəyyən bir hissəsi müxalifəti dəstəklir, amma müxalifəti dəstəkləməyən hissəsi də çoxdur. Yəni, narazı tərəf daha çoxdur. Narazı tərəf daha çoxdur. İnanmayan tərəf daha çoxdur. Ümidsiz tərəf daha çoxdur. Bax, bu cəmiyyət ümidlənməlidir, bu cəmiyyət inanmalıdır və bu cəmiyyət dəstəkləməlidir. Təşəkkür edirəm. İlham bəy, siz necə düşünürsünüz? Biz bilirik ki, neft Allahın verdiyi bir nemətdir və bunun sizə nə Azərbaycan hökuməti, nə də Azərbaycan xalqı gedib nəsə edib, bunu əldə etməyib. Bax, bu ilahi bir nemətdir və biz də bundan bacardığımız qədər faydalanmalıyıq öz gələcəyimiz üçün, öz sosial rifahımızın yaxşılaşdırılması üçün və s. Amma burada siyasi amillərin olması və xüsusən Azərbaycanda neftdən gələn gəlirlərin düzgün istiqamətlənməməsi və s. Ümumiyyətlə, bundan sonra necə proqnozlaşdırırsınız? Bura qədər, bu 12 il az bir müddət deyildi artıq. Bəli. Neftdən gələn gəlirlər gəldi və onların hara xərcləndi. Bundan sonra gələcək və bu siyasi hakimiyyətin bundan yararlanma ehtimalı yararlana biləcəkmi? Yoxsa ölkədə baş verən bu iqtisadi problemlər daha da dərinləşə bilər? Yox, bu 25 illik bizim keçdiyimiz müstəqillikdə
dövründə mən keçdiyimiz yol. Mən 12 ildə də neftdən ixracatından söhbət gedir. 2002-ci ildən sonra. Yox, söhbət o ixracatdan getmir. Yəni, mən Norveç ilə müqayisə edirəm. Norveçdə neft yox idi. Ancaq onlarda nefti tapanda onu artıq hələ 5 il sonra nefti hasil etmək lazım idi. Onlar artıq onda neft haqqında qanun başladılar hazırlamağa. Çünki neft belə şey deyil ki, tapıldı, sabah alman kimi çıxartdım, bazarda satdı. Yəni, onlar nə qədər əvvələ hazırlamışdılar bunu. O artıq neft çıxarılıb, o bazarda satılıb, o gəlir-gəli, mənfəət kimi olanda onlar özlərini qanunlar şəklində hazırlamışdılar. Azərbaycanda təsəvvür edin ki, indiyə necə nə neft, nə qaz haqqında qanun yoxdur. Ancaq buna cəhd edilib. Və qeyd edilib ki, buna lüzum yoxdur. Hasılatın pay bölgüsü sazişi varsa və bunu parlament təsdiq edirsə, elə bu bəsdir. Yəni, cəmiyyət də buna hansısa bir təpki göstərmir ki, yox, biz neft ölkəsiyiksə və biz artıq gəlib elə səviyyəyə çatmışıqsa, biz qanunlarla yaşamalıyıq. Biz hansısa, belə deyim də, ayrıca götürülmüş bir müqaviləni əldə tutub onu ilə yaşamalı deyilik. Başqa bir tərəfdən biz yanaşsaq, cəmiyyət olaraq bizdə neçə ki neft gəlirləri vardı və bu neft gəlirlərinin yuxarılardan tutmuş aşağılaracaq belə deyim, bölünməsində pis, yaxşı yaşayış var idi, faydalanmaq var idi müxtəlif təbəqələrdə. Onda məsələn, heç kəsin heç nə yadına düşmürdü, belə deyək ki. İndi o gəlirlər kəskin sürətdə azalır və təbii ki, buna adekvat olaraq xərcləmələr də azalır. İndi narazılıq bundan narazılığı da deyingənlik formasında hələ qeydə edilir. Hələ cəmiyyət neftdən nəsə tələb eləmir. Necə neftdən tələb eləmir? Mənə rəsiyyəm ki, insan durub desin ki, mənim ölkəmdə çıxan neftdən mənə niyə pay düşmür? Yox, mənə pay düşmür. İndi də belədir ki, sabah deyəcək. Ona gəlir. Qiymətlər artır. Neft, qazın, işığın qiyməti, hər bir şey qalxır. Siz baxın, görün, buna nə dərəcədə insanlar belə qeyri-adekvat yanaşırlar. Ancaq indi mən belə bir şey deyirim də. Birdən, bugün sabah ictimai nəqliyyatın qiyməti qalxacaq. Çünki hər bir şey olanda bilirim. Normal ölkədə hər bir şeyin, yəni bazar iqtisadiyyatı olunca, 5%, 10% hər il bir şeyin qiyməti qalxır. Ancaq bizdə birindən 7 il bir şeyin qiyməti qalxmır. Onu da ona görə qaldırmırlar. Yəni, neftdən gələn gəlir var idi. Və bu, insanları məsd etmişdi. Mən deyərdim ki, cəmiyyəti məsd etmişdi. İndi bu cəmiyyəti məsd edən amili yoxdur. O gəlir. Azərbaycan, siz nə dəyərləndirirsiniz? Niyə bu günə qədər Azərbaycanda cəmiyyət, Azərbaycan cəmiyyəti, sıravi vətəndaş neftdən özünə düşən payı tələb etməyib? Reallıqda etməyib. Yəni, mən şəxsən hələ bir məlumatlı şəxsimi etməmişəm. Cəmiyyət nə etmir? Sözün açığı, bu sualı mən artıq 10 ildə işləyirəm. Və 10 ildə bu sualı verirlər. Biz də bu suala cavab verməyə çalışırıq, başsındırırıq. Amma bunun sadə bir səbəbi var da. Səbəbə ondan ibarətdir ki, pis, yaxşı ölkəyə gələn neft gəlirlərindən sadə insanları da nəsə düşürdü. Yəni, aydındır ki, bu gəlirlərin böyük bir... Cəmiyyətin böyük əksəriyyəti banklara borcluydu. Yəni, o qədər yeri fəhləli eləyirdilər. Burada neft ölkələrində, normal neft ölkələrində kompensasiya şəkilində və yaxud da başqa bir formalarda vətəndaşlara verilir. Yox, məsələn, infrastruktur layihələri var idi. O infrastruktur layihələrində çalışan insanlar var idi. Elə deyil, müəyyən mütəxəssislər var idi ki, ofislərdə çalışırdı, fəhlələr var idi ki, fəhləliyini edirdi.
tikinti sektoru ciddi şəkildə, yəni günü 20 manat işləyirdi, 600 manat edirdi. Bəli. Yəni bir şeylər qazanırdı insanlar, yəni sözsüz ki. Amma demək ki, insanlar yəni qaz vurub qazan doldurdular, bu olmadı. Azərbaycanda bu baş vermədi. Təəssüflər olsun. Amma həmin insanlar indi borcsində batırlar axı. Yəni borcsində bunlar böyük əksəriyyəti 90% Azərbaycan cəmiyyətinin banklara borcu var. Deməli hər ailədə və çox sosial vəziyyətləri çox aşağı səviyyədədir. Bunun da marifsizliyin bir və ilk növbədə də Azərbaycan bölgələrində, Azərbaycan rayonlarında bu dəqiqə vəziyyət acınacaqlı durumdadır. Acınacaqlı durumdadır. Bax, adi bir şey deyim də, bu sistem korrupsiya üzərində qurulur. Onu demək istəyirəm ki, neftdən Azərbaycan cəmiyyətinin faydalanması bu vaxta qədər, mən bunu istəyirəm, aydınlığa gətirəm. Yəni, faydalanmayıb ki, nəticəsi bu olub da? Yox, cəmiyyətin faydalanmasından söhbət getmir. Söhbət ondan gedir ki, Azərbaycanda neftdən gələn gəlirlərin müəyyən bir hissəsi, bax, belə deyək də, kobud da səslənsə, kanalizasiyaya gedibdir. Məsələn, Formula 1 oyunları, məsələn, Avropa oyunları, məsələn, digər lazımsız məsələn, layihələr olub ki, həyata keçiriblər, boş yerə pullar xərclənibdir. Məsələn, manatın məzənnəsinin saxlamağına xərclənən pullar. Əlavə xərclər. Bəli, və s. və əlaxıra. Bu siyahını uzatmaq olar. Bu siyahını uzatmaq olar. Amma Azərbaycanda... 10 milyard gedir və ona, bəli. Manatın məzənnəsinin saxlanmasını. Bəli, bəli. Və bu illər ərzində Azərbaycan iqtidarı geri neft sektorunu yarada bilərdi. Və bu, belə deyək də, bu yuxarıdan olmamalıdır, bu aşağıdan olmalıydı. Elə yoxa insanlar gedib yaradacaq, belə olmur. Bu, elə olmalıydı ki, Azərbaycanda məhkəmələr ədalətli olmalıydı. Azərbaycanda mülkiyyət hüququ qorunmalıydı. Azərbaycanda sahibkarlara elə bir şərait yaradılmalıydı ki, onlar bir şeylər istehsal etsinlər Azərbaycanda. Azərbaycan iqtisadiyyatı elə inkişaf etməliydi ki, tək ölkə daxilini deyil, yəni həm də ki, ölkə xaricinə mal çıxardıb sata bilsinlər və Azərbaycana valyuta gəlsin. Yəni bunu etməliydi yəni, Azərbaycan. Yəni bu şəraiti yaratmalıydı, monopoliyaları qurmamalıydı. Bu oligarkik sistemi yaratmamalıydı. Tam azad, liberal bir iqtisadi model qurmalıydı. Bunun üzərində düşünməliydi. Bax, bir daha qeyd etmək istəyirəm ki, İlham Əliyevin 2005-ci ildə bunu etmək üçün tam imkanı var idi. O zaman siyasi islahatlar aparmadan bunu etmək olardı. Yalnız iqtisadi islahatları apararaq. Çünki bütün resurslar onun əlində idi. Bir siyasi resurs əlində idi ki, bir daha deyirəm, daha əvvəl dedim, müxalifət susdurulmuşdu. Yəni, islahatları keçirmək üçün hər hansı ideoloji bir rəqib yox idi. Yəni, bunu edə bilərdi. Məsələn, Pinochetlə müqayisə ilə İlham Əliyevi. Düzdür, müqayisə də biraz yanlışdır, amma yenə, yəni, müqayisə, hər şey müqayisə edə bildiyimiz kimi bunu da müqayisə edə bilərik. Siyasi sahədə aydındır, tamamilə qapatdılar Çilini. Amma iqtisadi sahədə Çilidə islahatlar həyata keçirildi, reformalar oldu. Elə deyil, liberal iqtisadi model quruldu və sahibkarlıq nəfəs almağa başladı. Korrupsiyanın belini qırdılar. Pinochet bunu etdi. İlham Əliyev də 2005-ci ildə bunu etmək məsələn imkanı var idi. Onsuz da siyasi meydan qapanmış kimi idi. Bax, bu resursu var idi. İkinci resursu iqtisadi resursu. İqtisadi resursu da dediyim kimi ölkəyə böyük neft pulları gəlirdi. Məsələn, Polşa SSRİ dağılandan sonra şoku terapiya həyata keçirilədi Balçirovçin dövründə. Amma şoku terapiya nədir? Pul yoxdur, büdcə sıfırdır və sən islahatlara gedirsən. Həm siyasi, həm iqtisadi islahatlar və şok yaradacaq bir islahatlara gedirsən. Yəni, aydın idi ki, insanlar, cəmiyyətin müəyyən bir təbəqəsi bundan uduzacaqdır. Yəni, sosial təbəqələrdən gedirdi, bunu uduzacaqdır. Və uduzlar da müəyyən bir dövr, çox çətin bir dövr oldu. Amma bu yolu keçdilər, palatlar. Azərbaycanda buna ehtiyac yox idi bunu etmək. Çünki Azərbaycan büdcəsindən böyük pullar gəlməyə başlamışdı. Tam əlində sənin imkanlar vardır. Bunu bilirsiniz, mən nəyə? Bu, adı bir misal deyim də, təsəvvür edin ki, siz lotereya udursunuz 1 milyon dolar. Və 1 milyon dolara siz gedib 500 min dolara Mercedes alırsınız, maşın alırsınız, indi bilmirəm, Bugatti alırsınız, nə alırsınız. 300 min dolara yaxt alırsınız, bilmirəm, bəlkə daha çoxdur qiyməti. 100 min, 200 min dolara ev alırsınız, so, bununla da oturursunuz ki, mənim həyatım gözəldir, yaxşıdır, amma sənin gündəlik xərclərin var.
Elə deyil. Sənin digər problemlərin var. Sənin uşaqların böyüyür. Sabahları məktəbə gedəcək, nə bilim, universitetə daxil olacaq və s. və və bir müddətdən sonra onların qiyməti düşür. 3 dəfə, 4 dəfə düşür. 3 dəfə, 4 dəfə düşür. Sən Mercedes-i satmaq məcburiyyətindəsən. Sən yaxtanı satmaq məcburiyyətində qalırsan. Sonuncu etibarilə hətta evini belə itirirsən. Azərbaycan iqtidarının etdiyi bu idi. Başa düşürsünüz, bu son 10-13 il ərzində. Bir daha qeyd etmək istəyirəm ki, İlham Əliyev tam imkanı var idi ki, bu islahatları keçirsin. Amma bu islahatlar olmadı. Və bu gün də bir daha sonuc olaraq bunu deyim ki, artıq vəziyyət elə bir yerə gəlib ki, siyasi islahatlar olmadan iqtisadi islahatların heç bir səmərəsi olmayacaq. Və siyasi islahatları da ilk növbədən də parlament seçkilərindən başlamaq lazımdır birinci addım olaraq. Düzdür, biz istəyərdik ki, İlham Əliyev özündə güc tapıb istifə verib getsin. Ümumiyyətlə siyasətdən, prezidentlikdən. Amma bilirik ki, bunu edən deyil, yəni özümüzü aldatmayaq, amma heç olmasa özündə bir güc tapıb, bir iradə tapıb, birinci addım olaraq ədalətli, şəffaf, demokratik parlament seçkilərinə başlaya bilərlər. Təşəkkür edirik, dəyərli izləyicilər, biz sizin tribuna verilişinin növbəti buraxılışında neft sahəsində müzakirə etdik, qonaqlarımız Neft Araşdırmalar Mərkəzinin rəhbəri İlham Şaban və Real Hərəkatının İdarə Heyətinin üzvü Azər Qasımlı. Allah amanında.